səyahətləri vətəndaşlar üçün daha əl çatan etmək məqsədi ilə Azərbaycanın milli aviadaşıyıcısı Azal endirimli qiymətlərlə aviabiletlərin satışına başlayıb. Bu barədə RTV-yə Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətindən məlumat verilib. Biletlərin qiyməti istiqamətdən asılı olaraq 39 avrodan 199 avroya qədər dəyişir. Kampaniya çərçivəsində Azal müştəriləri ümumilikdə 35-dən çox istiqamət üzrə endirimli qiymətə bilet əldə edə bilərlər. Təklif 24 noyabr tarixində, yəni bu gün ərzində keçərlidir. Güzəşli qiymətli biletlər hər iki tarix daxil olmaqla 2024-cü ilin yanvarın 15-dən martın 6-sına qədər həyata keçirilən uçuşlara şamildir. Onu da qeyd edeyim ki, kampaniya çərçivəsində aviabiletləri yalnız Azalın yenilənmiş rəsmi mobil tətbiqi vasitəsilə əldə etmək mümkündür. Qeyd edək ki, kampaniya aviaşirkətinin əksər beynəlxalq reyslərini əhatə edir və nəzər almaq lazımdır ki, endirimli biletlərin sayı məhduddur.